Azərbaycan Rus icması ekofəalların Laçın Xankəndi yolunda keçirdiyi dinç aksiyanı dəstəkləyir. Aksiya keçirilən əraziyə gələn Azərbaycan Rus icmasının sədr müavini Anastasiya Lavrina könüllülərlə söhbətində bu barədə danışıb. Qeyd edək ki, Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarına etiraz olaraq ekofəallar və QHT təmsilçiləri ötən il dekabrın 12-sindən Laçın Xankəndi yolunda aksiya keçirirlər. Laçın yolu humanitar yüklərin daşınması üçün açıqdır və burada güya blokadanın olması barədə deyilənlərin hamısı saxtadır və reallığa uyğun deyil. Biz həqiqətən də istəyirik ki, bu aksiyada iştirakımız Cənubi Qafqaz regionunda sülhün bərqərar edilməsinə xidmət göstərsin. Ümid edirik ki, beynəlxalq qurumlar, digər dövlətlər, Avropa ölkələri Azərbaycan regionunda daimi sülhə nail olmağa yönələn cəhdlərini dəstəkləsinlər. Azərbaycanda çox sayda Rus əsirli vətəndaş var. Biz vahid Azərbaycan xalqıyıq. Biz hər zaman bir olmuşuq, birik və bir olacağıq. Və çalışacağıq ki, bizim səylərimiz multikultural, çoxmillətli cəmiyyətin inkişaf etməsinə yönəlsin.